Salam əziz izləyicilərim, kanalıma xoş gəldiniz. Bugün Azərbaycan mətbəxindən bonan plovun başqa bir versiyasını sizinlə çəkib bölüşmək istəyirəm. Əvvəlcə yuyulmuş ətləri bir qazanda qaynadırıq. Üstünə çıxana kimi su əlavə edirik və qaynadırıq. Ətin kəfini alırıq. Kəfini tam aldıqdan sonra qaynadırıq. Suyu çəkiləndən sonra hazır olacaq. Başqa bir tavada kərə yağını əridirik. Doğradığımız soğanları əlavə edirik və qovururuq. Soğanları çox xırda doğramırıq. Baxın, bu şəkildə doğrayırıq. Soğanları bir qədər qovurduqdan sonra əvvəldən ki ət qoymuşduq qaynamağa. Ətin suyu çəkildikdən sonra onu da soğanların üzərinə əlavə edirik. Əti qaynamağa qoyanda gördünüz ki, mən su çox əlavə eləmədim. Elə üzərinə çıxdı və su quruyandan sonra tez altını söndürürük. Çoxlara deyir, ətin dadı gedir, amma heç də elə deyil. Ət yumşalır və suyu da özünə çəkir. Zövqə görə duz, sarı kök əlavə edirik. Bir yerdə bir qədər qovururuq yenidən. Üzərinə albuxara, qaysı və kişmiş də əlavə edirik. Qarışdırırıq. Qapağını qoyuruq və 10 dəqiqə tamam zəif odda dəm almağa buraxırıq. Başqa bir qazanda su qaynadırıq. Duz əlavə edirik. Əvvəlcədən mən 2-3 saat əvvəl 2 stəkan düyü ıslatmışdım və onu süzəcəyik. Düyü demək olar ki, bişdi. İndi isə süzürük aş üzərimizdən. Düyünü süzdükdən sonra bir qədər sarı kök əlavə edirik və qarışdırırıq. Əziz izləyicilərimiz, görürsünüz, mən boranını, baxın, bu şəkildə kəsmişəm. İçini, üstünü bütün təmizləmişəm. Baxın, bu şəkildə. Təmizlədikdən sonra düyü və əti əlavə edirik və sobada 200 dərəcə temperaturda 40-50 dəqiqə müddətində pişməyə qoyacaq. Boranın içini tam doldurduqdan sonra qapağını qoyuruq və qaba yarım stəkan su əlavə edirik. Sobada 200 dərəcə temperaturda 40-50 dəqiqə müddətində pişməyə qoyuruq. Əziz izləyicilərimiz, artıq plovumuz hazırdır. Çox ətirli qoxusu var. Siz də hazırlayıb afiyətlə yiyə bilərsiniz. Budur, artıq boranlı plovumuz hazırdır. Kanalıma abunə olmağı unutmayın. Gələn videolarımızda görüşənə dək.